Şəhərdə rayonda 70 nəfərlik pay ayrıbdır, imkansız ailələr üçün, 50 dərəcəsi olan ailələr az təminatlı ailələrə. Az təminatlı ailələrə. Və bugün onların biz qəbul etdik və onların paylaşımına başlamışıq. Azərbaycan Respublikası Həmkarlar İttifaqı Konfederasiyası Bərdə Rayon Komitəsi rayon icra hakimiyyətinin təqdimatı ilə 70 ailəyə Ramazan bayramı yardımları paylayıb. Bərdə rayon icra hakimiyyətinin dəvəti ilə Kanal 13 olarak yardımların paylanması kampaniyasında iştirak edib prosesi işıqlandırdıq. Bu günləri biz Bərdə rayon icra hakimiyyəti başçısı cənab Vidadi İsayevin dəvəti ilə çəkilişlərdə iştirak edirik. Bizim rəhbərlik Anar müəllim də dəfələrlə vurğuluyor ki, siz həm də qarşı tərəfə şərait yaradın. Bu da bizim təbii ki balansı qorumağımız, obyektiv olmağımıza irəlik gəlir. Bugün deməli Respublika Həmkarlar İttifaqının Konfederasiyasının Bərdə Komitəsinin xətti ilə Bərdə rayon icra hakimiyyətinin təqdim etdiyi 70 nəfərlik siyahı ilə ailələrə Ramazan hədiyyəsi təqdim olunur. Və bu günləri biz Bərdə rayonunda, Bərdə şəhərində bir qardaşımızın, bax belə bir vəziyyətdə olan Əlil qardaşımızın evindəyik. Atamınızı deyin. Qasımov Rizvan, Məzahir oğlu. Bərdə rayonunun hansı kənd şəhər küçəsidir bura? Prospektidir. Və hətta icra hakimiyyətinin başçısı cənab Vidadi Seyid də bunu verir sizə. Onun qardaşım, onun axmaq. Vidadi Seyid ilə qardaşdır. Bəli, bəli, deyirəm onu. Hə. Kömək edirəm sizə. Bəli, bəli. Sağ olsun. İsmail mənim Allah razı olsun. Sağ dəstək olurlar. Bəli, bəli, hamısı. Və bu günlərdə cənab başçı ilk sizin evə deməli Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının Bərdə Komitəsinin necə deyim, paylaşacağı yardımın birinci siyahıda sizə verilməsini xahiş edibdir. Çox sağ olun, təşəkkür edirəm. Və yenə də sizi yaddan çıxartmayıbdır, birinci sizi yaddan salıbdır. Sağ olun, sağ olun. Təşəkkür edirəm, Allah yeməyə otursun. Allah ondan razı olsun. Mən də cənab başlıyor, təşəkkür edirəm. Təşəkkür edirəm, mən nəzərdə saxlayıram. Aha. Çox sağ olun. Buyur. Və hal-hazırda biz deməli vermək üçün məsul şəxs müəllimlə zəhmət olmasa özünüzü təqdim edin. Həsənov Yalçın Fəxrəddinoğlu, Kənd Təsərrüfatı Qida Sənayesi İşçiləri Bərdə rayon komitəsinin sədridir. Biz öz dərin təşəkkürümüzü bildiririk Həmkarlar İttifaqı Konfederasiyasına, Səttar Nepaliyev cənablarına və Tofiq Quliyev cənablarına. Dərin minnətdarımızı bildirdik. Bərdə rayonuna 70 nəfərlik pay ayrıbdı, imkansız ailələr üçün, 50 dərəcəsi olan ailələr üçün, az təminatlı ailələrə. Az təminatlı ailələrə. Və bugün onların biz qəbul etdik və onların paylaşımına başlamışıq. Hal-hazırda da təqdim edirik və Rizvan qardaşımıza bugün bunu təqdim edirik. Sizin Ramazan bayramınız mübarək olsun. Çox sağ ol, Allah razı olsun. Sizin Ramazan bayramınız mübarək olsun və zəhmət olmasa, qardaş, bura bir dənə pul çəkərdir. Keçən dəfədə yardım gətirmişdi bu qardaşınız bizə. Həmkarlarımız. Novruz bayramında da bəli, biz buyurun, buyurun. Biz sizə hər zaman, bəlkə xanım qol çəksin siz yoxsa necə, çünki... Valla bəlkə də mənim əlim işləmədi, valla. Hə, yox, işləmir, çəkəmir. Belə bizim... Bəli. Bizim bu paylaşımlar demək olar ki, hər bayramlarda olur. Novruz bayramında da Novruz bayramında da az təminatlı ailələrə təqdim eləmişdik. Həmçinin Rizvan qardaşımıza da təqdim eləmişdik. Bu indi Ramazan bayramı münasibətilə. Ramazan bayramı mübarək olsun qarşıdan gələn. Allah sizə can sağlığı versin. Sağ olun. Mən sizdən fəxr edirəm. Sizin tutelə. Dəyərli dostlar, bəli mən buyurdum. Bərdə rayonunun başçısı Vidadi Seyid cənablarına da dərin təşəkkürümüzü bildiririk ki, bizə belə köməkliyi göstərdiyinə görə, bağlı göstərdiyinə görə çox sağ olsun, minnətdarım. Haydi olsun. Həmçinin qardaşlar sizdən. Təşəkkür edirəm, minnətdarım. Və deməli, məsələ necədir? Mən Vidadi Seyid Bərdəyə başçı təyin olunanda ən çox birinci tənqid edən mən olmuşam. Bugün onu tənqid edənlərin əksəriyyəti vaxt vardı. Vidadi Seyid vəsi gələndə bax, belə qabaqlarım bağlayıb belə dururdular. İndi icra başçısını tənqid eləmək nə var ki? Mən onun zamanında eləmişəm. Və bugün bunu da çəkməkdə heç yaltaqlıq olan zat deyil. Yenə də tənqidi olacaq bir şey varsa yenə də çəkəcəm. Sadəcə olaraq bu da bunun elədiyi bir diqqətdir. Və ailə də bizi saç sürəsində dəvət edib. Bax, belə bir, yəni tanımıram, bilmirəm, düzündür. Mən biləsə tanımam deyə, ATV-də filan işləmişəm deyə, qalan mənə gördü, bildi. Biz xalqa xidmət edirik. 70 ailə eləyib, 70 nəfərə gücü çatıb, 70 nəfər eləyib.
Sabah da bir təşkilat 170-ini eləyəcək. Sabah Heydər Əliyev fondu da bir 200-ini eləyəcək. Bəli, bən. Güc birlikdədir və təşəkkür edirəm. Çox sağ olun. Gəl, fərmanlıcım.